Anar biraz eşidək, çünki həqiqətən də karantindən öncəki dövrdə Anar döyüşlərdə olmuşdu və mən bilirdim, ən azından münasibətimiz var, dostluğumuz var və həqiqətən də çox idmançılarımız var ki, bunu qürurla göstərmək, bunu demək, bunu təqdim etmək hər kəsin borcudur. Zaten Azərbaycanı bir incəsənət sarıdan daha çox tanıyırlar dünyada, bir də idman sarıdan ki, hə, mütləq ki, bax, Azərbaycanlıdırlar deyirlər və Azərbaycan bayrağı da dünyanın hər yerində qürurla dalğalanır ki, bizim həqiqətən çox istedadlı insanlarımız var. Anar, yarışlarından danışaq və biz anonslarda xüsusilə təqdim etdik ki, Anar hansı idmançını özünə rəqib bilir, yəni öz sahəsindən olan insanlardan. Var mı belə bir insan ki, hələ də Anar onun uğuruna çatmaq istəyir, amma alınmır? Gecikmiş hiss edirsən mi özünü? Əvvəla sualın əvvəlinə, fikrinizin əvvəlinə qayıtmaq istəyirəm. Bəli, Salih xanımla biz uzun illərdə həm dostuq, ona görə belə danışırdıq. Mən yarışda olan zamanlarda da. Deməli, sentyabr ayı, mən dostlar, məlumdur ki, oktyabr ayında getmişdim dünya çempionatına və yarışın birincisi oldum. Şükür olsun ki, və növbət dəfə mən dünya çempionu oldum Kung Fu idman növü üzrə. Hazır ki, Mərhəmən Federasiyanın xanımlar üzrə yığma komandasının baş məşqçiyəm, Kung Fu Federasiyasını və buradan bütün tələbələrimizə, idmançılarımıza salamlarımızı göndərirəm. Xanımlar ki, hazırlaşır mı bu döyüşə? Əlbəttə, yəni hər kəs bilir ki, ümumiyyətlə, xanım idmançılar bilavasitə mənim adımla bağlıdır. Çünki mən xanım döyüşçüləri, belə deyək, yaxşı mənada abartdım, çox hər yerdə reklam ki, və ondan sonra maraq yarandı, hə, bizim hazırki zalımız bu. Biz, buradan görüntüləri göstərdik. Hə, görüntülərimizdir bu. Axırıncı döyüşdə olub bu görüntülər. Hər cür yarışdan var burada. Bu başqa bir yarışlandı. Peşəkar döyüşlərdəndir bunlar hamısı. Aha. Belə. Sonuncu yarışın hansı ölkədə keçirilmişdi? Sonuncu yarış deməli İtaliyada keçirildi. İtaliyada keçirilibdi. Dediyim kimi belə. Deməli gəlirəm axırıncı sualınıza sizin. Bəli, təbii ki, hər insanın içində bir paxıllıq demirəm, amma məsəl üçün çatmaq istədiyin zirvədən də əlavə bir idmançılar var ki, onunla döyüşün olsun. Yəni, bu sənin öz idman növündən də ola bilər, başqa bir idman növündən də ola bilər. Məsələn, Həbib Nurməmmədov. Sözü ona gətirirəm. Yox, Həbib mənim üçün açıqlayam, maraqsız idmançıdır, güclüdür, çox güclüdür, amma maraqsız idmançıdır. Məsələn, mən istəyərdim... Maraqlı idmançı bəs kimdir Anar üçün ki, onunla bir ringdə olmaq istəyərdim. Mən istəyərdim, həqiqətən, Conor McGregor'la mən döyüşmək istəyərdim onunla. Demirəm, onu udardım, çünki onun idman döyüş səviyyəsi bizimkindən çox-çox yüksəkdir. Mən realist insanam və real danışmağı sevən insanam. Amma bu mənim arzumdur ki, mən həqiqətən istəyərdim. O zaman sən aqresiyalı döyüşləri sevirsən yəqin ki. Əlbəttə ki, mənim döyüşçü olduğuma görə, indi məsələn, Həbib müəllim qeyd elədi, Həbib bugün reytingdə birinci olan idmançıdır. Digər bir idman növündə. Ancaq və bütün Qafqazın, bütün müsəlmanların sevimlisidir. Amma belə deyək də, insanın üzündə ulduzluq var da. Elə insan var ki, ondan daha da güclü idmançılar var. Olsun musiqidə də. Elə insanlar var ki, indi mən sizin yanınızda musiqidən danışan mərəm, amma dostlar bil ki, mən də 7 muğamı bilirəm, bütün rənglərimi bilirəm. Çünki musiqi təhsilim var mənim. Bizə musiqi sahələsindəni, bəli. Amma sözü nəyə gətirəm? Bax, mənim də tanıdığım ifaçılar var, məsəl üçün olsun idmanda da. Onlar o qədər də güclü idmançı və ifaçı deyil. Ancaq insanda ulduzluq var. Yəni, 5 nəfərin içində duranda tanımayan insan gəlir, baxır, deyir, filan kəs insan kimdir? Çünki insan seçilir. Baxın, Conor da, onda o döyüşkənlik var. Məsələn, onda da o sima var ki, döyüş ruhu var. Bəli, çox maraqlı idmançıdır və mən istəyərdim onunla döyüşəm. İnşallah, nə deyək? Amma bu mümkünsüz bir şeydir, çünki bu idman həm də... Döyüşə siz özdə udasız onu. O, biraz qeyri-real bir şeydir, ancaq... Nə yaxşı, hər şeydə boynuna alır ki, qeyri-real bir şeydir. Yox, yenə deyirəm, mənim 37 yaşım var, bugün də mən döyüşürəm də... Onun neçə yaşı var bəs? O, artıq 30-31 belə. Biraz özündən çox razı kimi görsənir. Birisi nə, bu idmanın biznesidir, bu biznesdir. Onu birazdan müzakirə eləyərik Nadir müəllim.